Milli Məclisin İnsan Hakları Komitəsinin sədri Zahid Oruç həbsxanada aclıq aksiyası keçirən Gədəbəy rayonunun sabiq icra başçı Salih Rüstəmovla bağlı çıxış edib. O bildirib ki, Salih Rüstəmovun fəaliyyəti xüsusi bir ictimai təhlükəli və ya dövlət şəxsiyyət əleyhinə cinayət kimi tövsif olunmadığından bu məsələni hüquq mühafizə və məhkəmə orqanları ilə xüsusi müzakirə edəcək. Bununla bağlı komitə sədri açıqlama yayıb. Onun sözlərinə görə Zəfər Amnistiyası Salih Rüstəmova tətbiq edilə bilər. Bundan əvvəlki dövrdə də müxtəlif şəxslərlə bağlı tətbiq olunan xoşməram və humanist mövqe Salih Rüstəmov məsələsinə də şamil oluna bilər. Xüsusilə də nəzərə alsaq ki, hazırda biz Zəfər Amnistiyası dövrünü yaşayırıq. Burada hansısa siyasi mövqeyə baxılmadan qərar verilir. Çünki amnistiya məhz qanunvericilik aktlarına tətbiq edilir. Bu baxımdan komitə sədri məsələni müvafiq dövlət hakimiyyət orqanları ilə müzakirə edəcək.